Salam, mən doktor Günel Bayramlı. Bu gün sizə abdominoplastika, yəni qarın gərmə əməliyyatı barəsində ətraflı məlumat vermək istəyirdim. Qarında toplanmış piylərdən və artıq dəridən qurtulmanın yeganə qalıcı və üz güldürücü yolu abdominoplastika, yəni qarın gərmə əməliyyatıdır. Həm kişilərdə, həm qadınlarda çox kökəli arıqlama qarın dərisinin bollaşmasına və orada piylərin toplanmasına səbəb olur. Eyni zamanda xanımlarda təkrar-təkrar keçirilmiş hamiləliklə bu problemin artmasına səbəb olur. Bu zaman qarın nahiyəsində yaranan inatçı piylər estetik görüntünü pozur, diskomfort yaranır. Bu eybəcər görüntüdən qurtulmanın daha uğurlu yolu abdominoplastika əməliyyatıdır. Abdominoplastika əməliyyatının bir neçə növü və texnikaları var. Bu, piylərin toplanma miqdarından, toplanma yerlərindən və dərinin bollaşma dərəcəsindən asılıdır. Əgər qarında toplanan piylər sadəcə göbək altı nahiyədə olursa, dəri bollaşması da sadəcə göbək altı nahiyədədirsə, o zaman mini abdominoplastika əməliyyatı icra etməklə həmin problemi aradan qaldıra bilirik. Mini abdominoplastika əməliyyatının digər abdominoplastika əməliyyatlarından üstünlüyü odur ki, kəsik izi daha qısa olur, pasiyent eyni gün evə buraxılır, anesteziya vena daxili olur və reabilitasiya daha qısa olur. 5 gün sonra pasiyent iş həyatına geri dönə bilər. Tam abdominoplastika əməliyyatının izi daha böyük olsa da, bu əməliyyatın imkanları daha genişdir. Bu əməliyyat vasitəsilə həm göbək üstündə, həm göbək altında toplanmış artıq piyləri götürə bilirik. Eyni zamanda əzəlləri tikərək, qarını pres şəklinə gətirib düzləşdirə bilirik. Tam abdominoplastika ilə dümdüz bir qarın garantiyadır. Eyni zamanda, əgər pasiyent mədə kiçiltməsi əməliyyatı keçiribsə, çox çəki itiribsə, məsələn 30-40 kq-dan daha çox çəki itiribsə, o zaman onun dəri sallanması sadəcə qarın nahiyəsində olmur, bel və kürək nahiyəsində də davam edir. Bu zaman pasiyentə dairəvi, yəni 380 dərəcəli bir abdominoplastika əməliyyatı icra olunur. Bu əməliyyatın izləri daha genişdir, amma həm qarın nahiyəsindən, həm bel nahiyəsindən, həm də kürək nahiyəsində olan sallantıları aradan qaldıra bilir. Hər kəs abdominoplastika üçün uyğun bir namizəd deyil. Pasiyent əməliyyatdan öncə mütləq həkimlə konsultasiya etməlidir. Pasiyentin indiyənə qədər keçirdiyi xəstəlikləri, indiyənə qədər keçirdiyi əməliyyatları düzgün araşdırılmalı və əməliyyat üçün öncədən hazırlanmalıdır. Abdominoplastika əməliyyatını əgər biz liposaksiya əməliyyatı ilə kombin etsək, o zaman nəticələr daha üz güldürücü, daha qalıcı olur.